Taksilər ləğv olsa çox pis olacaq. Çünki daimi gediş-gəliş üçün rahatdır. Həm qiymətli uyğundur, münasibdir. Həm sürətli tez çatmaq olur şəhərə. Mən burada 28-də işləyirəm xanım. Bu indi 6 bazar taksilər işləməsə, mən nətər gedib işə gələcəm. Deyirlər ki, cazı yoxdur. Və bu taksilər işləməsə, biz nətər gəlib? Yenə 1 manata gedib gəlirik də, yaxşı aparırlar. Mən də istifadə edirəm. Avtobusla gedib gəlmək olmur ki. 1 saat yol gedir Hövsana icin. 1 saatda. Bu necə olmasa yarım saatda 25 dəqiqə gedirik. Aylıq 450 manat maaş alıram. Mən özüm də ailəliyəm. Yəni bu maaşla mən bilmirəm ailəmə baxım, yoxsa mən taksiyə verim, işə gedim gəlim. Yəni bu baxımdan xahiş edirəm tədbir görsünlər. Yəni hər gün istifadə etdiyimiz maşınlardır. Sağ olsunlar. 1 manat, 2 manat verib gedib gəlirik. Yoxsa mən 25 kilometr yolu 8 manat, 9 manat verib gedib gəlməyə mənim gücüm çatmır. Bizə xəbərdarlıq elədilər. Sobada bazar işləməyin dedilər. Biz də dedik siz deyirsiniz işləməyin, işləməyin. Sadəcə olaraq mən ona sual verdim ki, 7 nəfərlik maşında 4 nəfərlə icazə olar işləməyə. Dedi ona da icazə olmaz. Artıq uzun müddətdir ki, koronavirusa yoluxmanın qarşısını az da olsa almaq məqsədi ilə Bakı və Abşeronda həftə sonları ictimai nəqliyyatın fəaliyyəti qadağan olunub. Həmin günlərdə vətəndaşların dadına isə 1 manata sərnişin daşıyan taksi və mikroavtobuslar çatır. Ancaq sentyabrın 18-dən etibarən qanunsuz sərnişin daşıyan nəqliyyat vasitələrinin hərəkəti məhdudlaşdırılacaq. Pandemiya dövründə vətəndaşların sağlamlığı naminə avtomobil nəqliyyatında sərnişin daşımaya nəzarət tədbirləri gücləndirilib. Koronavirus infeksiyasının kütləvi yayılmasının qarşısının alınması məqsədi ilə Nazirlər Kabinetinin qərarı ilə həftə sonları, yəni şənbə və bazar günləri şəhərlər arası, rayonlar arası və şəhər daxili, rayon daxili sərnişin daşıma fəaliyyətinə qadağaların qoyulmasına baxmayaraq bəzi şəxslər tərəfindən qaydalara əməl edilmir. Bu neqativ halların qarşısının alınması məqsədi ilə şəhər və rayon ərazilərində yerləşən avtovağzallarda, avtostansiyalarda, habelə kənd və qəsəbələrin giriş yerlərində nəzarət profilaktik tədbirləri çərçivəsində reydlər keçirilə bilər. Ümid edirik ki, həm insanların çətin vəziyyətdə qalmaması, həm də koronavirusa yoluxmanın qarşısının alınması üçün qurumlarla vətəndaşlar ortaq məxrəcə gələ biləcəklər.